geldiniz. Uzaklaşmayın. Bu kanal çok maraklıdır. Bu bir maraklı kitaptı. Rus dilindeydi. Tarihin 100 müemması. 100 büyük müemması. 100 velikih zagadok istoriye. Zahmet olmadı kitabı gösteririz de ekrandan. Görsünler hansı kitap mazereti. Bu kitabın marağı nedir? Burada Xəzərlər hakkında çok maraqlı bir məqalə var. Xəzərlər kim idi? 6. 10. əsrlər arası paytaxtı İkil olmaqla Volga çayının aşağı axarında Xəzər dənizinin sahilində qurulmuş bir xaqanlıq idi. Mühtəşəm bir dövlət idi. Bizans imperiyası ilə bunun əlaqələri var idi. Bizans kimi dövlət bunun hesablaşırdı. Azov sahillərindən Xəzər sahillərinə qədər büyük bir ərazidə hökmranlıq eləyirdi. 10-cu əsrdə Ruslar bu dövləti dağıtdıqdan sonra bu dövlətin adı demək olar ki tarixdən silinir. Burada nə idi? Çox siyasi bir gediş olunmuşdu. Xəzər dövləti dağılandan sonra Rus imperiyası tüm münasibətlərini tayfalar, qəbilələr səviyyəsində qurmuşdu. Xəzərin əhalisi türk dilli olsa da müxtəlif tayfalardan, qəbilələrdən ibarət idi. Və Rus dövləti də bütün münasibətlərini bu tayfalar səviyyəsində qoymuşdu. Ona görə tədricən Xəzər adı yaddan çıxdı. Həmin tayfalar bu dəqiqə yaşayırlar. Türk dilli tayfalardır. Şimali Qafqazı, Volqa boyunu bu dəqiqə onlar məskunlaşdırıblar. İndi bu kitabda müəllif sual verir ki, bu Xəzərlər hara getdi? Öldülərsə, harada dəfn olundular? Sağdılarsa, haradadılar? Güya ki, bu böyük bir tapmacadır, müəmmadır. Əslində burada nə tapmaca var, nə məmma var. Siyasi sifarişlə yazılmış tarix onların tarixini demək olar ki, sildi. Amma nə yaxşı ki, başqa dövlətlərdə filan da tarixlər var, o Xəzərlər haqqında səhih məlumatlar kifayət qədər. Arxeoloji qazıntılar zamanında bilərəkdən tapmaq istəmirlər bu şəhərləri və tapmırlar. Çünki onda həqiqət ortaya çıxır. Bu siyasi sifarişli tarixin başqa tərəfi də var. İstəsən bir xalqın tarixini silə bilərsən, istəsən əgər yaxşı çalışsan, olmayan bir tarix yarada bilərsən, hər hansı xalqı köklü bir xalq kimi təqdim edə bilərsən. Bu da bizim qonşularımız Hayların misalında açıq aydın görünür. Hay olduğu halda bunlar özlərinə erməni deyirlər. Erməni adına daha çox üstünlük verirlər. Nə məqsədlə? Məqsəd çox aydındır. Erməni adına əvvəla bizim babalarımız verib onlara. Və təkcə onlara verməyib. Bugün Ermənistan adlanan o ərazidəki dağlıq bir geniş bir əraziyə Erməniyə deyirdilər. Erməniyə nə deməkdir? Avestada oxuyarkən bunu aydın görmək olur, Erməniyə haradır və niyə Erməniyədir? Avestada istər arilər, istərsə də tuvanlılar, Hürmüz deyirlər bu İran ədəbiyyatında, doğrusu isə axuramazdadır, xeyir Allahı, yaxşı işlər Allahı və şər Allahı Angramanio. Buna da əhriman və yaxud arıman deyirlər. Bir halda ki, arilər və turanlılar, arilərlə qonşu yaşayan turanlılar, Hürmüzə sitayiş edirdilər, ona qurban kəsirdilər. Hürmüzə sitayiş etməyənləri təbii olaraq onlar arıman adlandırırdılar. Və arımanlar kim idi? Əslində, küçəri tayfalar idi və böyük əksəriyyəti
Türk dilli tayfalarıydı, konşu tayfalar. Sadece heyvandarlıkla meşgul olurdular. Yayda yüksek dağlık hisselere köç edirdiler, kışta arana köç edirdiler. Tabii ki bu hayat tarzında elə bir ihtiyaç kalmır o dine filana biraz bu felsefeden filandan uzak olur bu haklar. Ve o hakların içinde olabilsin ki haylar da olur, olabilsin ki olur, heç bir mənası da yoktur, olur ya olmuyor. Diğer tayfalarda olur, region tayfaları. Ve bunların yaşadığı ərazinin adıdır. Ermeniye. Yani Ermana sitayiş eləyənlərin güya ki, aslında onlar hiç kimi de sitayiş eləmirdi. Sadəcə Hörmüzə sitayiş eləyənlər onları Ermana sitayiş eləyən kimi onların yaşadığı əraziyə Ermeniye deyirdiler. Ve tarixdə Rus alimlerin kömüyle tapdılar ki, belə bir məsələ var. Ve biz de onlara ermeni deyirik. Onlar da çok büyük həvəsindən bu adı kabul edilir. Ve bütün o Ermeniye ərazisinde baş veren hadiselerin hamısını özlerinin adına çıkmaya başladılar. Ama bu sübut olunan bir şeydi. Tarixdə izi kalmış bir şeydi. Bu sübut eləmək mümkündür. Bir qədər araşdırma filan ortaya koymaq lazımdır. Məsələn, orada dövlət var idi. Urartu dövləti. Bu adı nixi yazılardan müxtəlif cür oxuyurlar. Və ümumiyyətlə bu dövlətə aid olan nə var hamısının oxuyan adamlar ki var, onların içində Azərbaycanlılar və Azərbaycan ərazisində yaşayan başqa etnosların nümayəndələr heç bir iştirak eləmirdi bugünə qədər də. Bir halda ki, Urartu dövlətinin ərazisində Azərbaycanlılar yaşayır, onda Azərbaycanlıların tərkibində olan xalqların dilindən, dili ilə müqayisə eləmək lazımdır bu dilləri və oxuyan zamanda bu milletlerin nümayəndəsinin iştirakı ilə oxumaq lazımdır. Bizim dilimizdə olan bir çox səslər, sait və samit səslər təbii ki, o mixi yazılarda yoxdur. Məsələn, if hərfi yoxdur. V hərfi yoxdur. Ö, ü, əsəsləri yoxdur. Bunu bilirik. Və 6-7 səsin simvolu olmayan bir əlifbadan oxunan sözlərə nə cür inanmaq olar? O halda ki, orada yerli xalqların nümayəndələri o araşdırmada iştirak eləmir. Və ona görə çoxlu təriflər filan da var. Bu barədə hələlik çox dayanmayaq. Sadəcə Urartu sözünün adı ilə özü haqqında çox məlumat verir. Urartu da olsa, Uratta da olsa, bunu belə də oxuyurlar, Aratta da oxuyurlar. Bütün hallarda Urartu, Urartau, Urların dağı mənasında anlamını verir. Eğer Urartau'dursa, yəni Urartau, Ur kişinin dağı və yaxud Ur Attau, yenə də Urların dağı. Məsələn, bu at şəkilçidir, bizim başqa sözlərimizdə də var. Çaydan su götürülən yerə su at deyirik. Uzaq olsun, ölü düşəndə onu məsciddə yulan yerə yüyət deyirik. Bu ət şəkilçisini anlamaq üçün bu misalları çəkirəm. Eləcə də Urat sözündə də bu həmin şəkilçidir, həmin mənada işlənir. Yəni bu Urların dağı deməkdir. Və mənbələrdə yazırlar ki, Urartu yüksək dağ mənasındadır. Amma hansı dildən tərcümə eləyib onu deyirlər, mən bilmirəm. Bu yəqin ki, elə Urların özün dilindəndir tərcümə. Və digər yer adları bu ölkədə
hamısı Azərbaycan dilinə tərcümə olunur, Azərbaycan sözlərinin kökündədir və hətta şəkilçilər də Azərbaycan dilinin şəkilçiləridir. Orada olan yer adlarının hər birində istər sözün kökü, istər şəkilçisi Azərbaycan dilindədir. Qədim Azərbaycan dilində. Bu geniş bir mövzudur. Bu mövzuya sonra bir vaxt qayıdarıq. İndi onu qeyd edeyim ki, və ermənilərə tarix yaratmaq üçün təbiidir ki, bizim tariximizi uğurlamaq lazım idi. Və bu sahədə də çox gözəl düşünülmüş addımlar atıldı. Gəncəsər manastırında kitablar var idi, tarixi sənədlər var idi və o manastırı bağladılar, İçməcinə tabi elədilər. Və orada olan sənədlər də götürüldü, Matanadarana aparıldı. Və orada da çox maraqlı bir fakt. Orijinallar çox vaxt yoxdur. Amma erməni dilinə tərcümə olunmuş materiallar var. Bu özü-özlüyündə deyir ki, onlar saxtakarlıqla məşğul olub, o tərcümədə istədiklərini eləyiblər. Və bunu sübut edən başqa məsələlər də var. Araşdırmalar zamanı məlum olur ki, çox yaxın tarixlərdə o kitablara, o mənbələrə əlavələr və düzəlişlər olunur. Bununla da qədim Albaniyanın tarixi bir neçə dövrləri planı uğurlanıb və ermənilərin adına çıxılıbdır. Əslində isə ermənilər o ərazilərə, bugün Ermənistan deyilən ərazilərə gəlmə olublar və həm də orada çox az saylı olublar. Çox az saylı olublar. İndi gör, məsələ nə həddə gəlib çıxıb ki, böyük belə qürurla restoranlar açırlar, adını Urartu qoyurlar. Böyük Ermənistandan danışırlar. Halbuki o Ermənistanda erməni yox idi. Olardı, azlıq şəklində ola bilərdi. Orada arimanlar idi. Arimanlar da müxtəlif tayfalar, müxtəlif o cümlədən kürtilli tayfalar var idi. İndi başımıza bu bələ olubdu bizim. Bayaq qeyd elədiyim kimi, Urartu dövləti isə bütövlükdə tərtəmiz Azərbaycanlıların vətənidir. Məhz Azərbaycanlıların vətənidir, Oğuzların vətənidir. Çünki orada yer adları, çay adları, dağ adları, hamısı qədim adlardan mən danışıram, bugünkü adlardan yox, Azərbaycanlıların dilindədir.